bu tür xəbərlər paylaşdığımız üçün erməni şərəfsizlər kanalımızı şikayətə spam edirlər. Sizlər xahişin videolarımızı maksimum səviyyədə bəyənək ki, dəmir yumruğu unutmasınlar. Şərhlərdə böyük hərflərlə Xankəndi Azərbaycandır yazmağı unutmayaq. Xankəndi Görüs avtomobil yolunun Şuşadaş 6 yol ayrıcında bağlanması ilə bağlı məlumatlar yayılıb. Yeni xəbər xəbər verir ki, bu haqda Haqqın AS saytı yazıb. Bildirilib ki, Xankəndidən Ermənistan istiqamətində yolda kilometrlərlə tıxac yaranıb. Qazax rayonunda avtomobil 6 yaşlı uşağı vurub. Redaktor AS xəbər verir ki, hadisə rayonun Yuxarı Salahlı kəndində qeydə alınıb. Belə ki, hərəkətdə olan minik avtomobili Qazax rayon sakini 2016-cı il təbəllüdlü Muradovanı vurub. Hadisə nəticəsində uşaq müxtəlif bədən xəsarətləri alıb və o xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.